Buyurun. Teşekkür ederim Emil. Ben değil, elbette ki bunu iştirakçımız özü kaydedecek. Nöbet iştirakçımız Şahmar Hacıyev'dir. Hansı bölgenin hanendelik mektebini bugün burada temsil edecek ve müellimi kimdi özünden eşitek. Akşamınız hayır olsun. Ben de Şamakı rayonundan katılmışam. Hal-hazırda Milli Konservatoriyada okuyorum. Müellimimiz Arif Abayev'dir. Ne ifade edeceksiniz? Karateyler kalkmamız. Buyurun, siz sahneye yola sağlık, uğurlar arzularız. Thank you.
Minnettarız. Münsiflere yeniden söz vererek fikirlerini seslendirsinler. Biz de tamaşaçılar da eşitek. Ramzi Melim. Buyurun. Hususi qeydler var ki Ramzi Melim onlar hakkında indi bəhs edir. Şamar. Yaxşı ifa elədin. Ləzzət elədi. Tembir yerində, ritmi yerində. Ondan məktəb almışsan. Yaxşı təsdifi o səviyyəli ifa eləmək hər sənətçi gəncin işi deyil. Mən şəxsən razı qaldım səndən. Çox razı qaldım. Və elə bilirəm ki, hələ bundan da gözəl ifa eləyəcəksən buna. Ona görə də heç ləngidmirəm. Tez sənin 9 balımı təqdim edirəm. Təbrik edirəm səni. Səkinə xanım, buyurun. Davam edin. Uğurlar arzu edirəm. 9 balla qiymətləndirirəm. Arif müəllim neçə xalla dəyərləndirəcək və hansı fikirlərini səsləndirəcək? Şahmar, əsarlı dəfə deməmişəm, o qılçalarını birləşdi. Nə qədər adama deyərlər. Ya ki, bir də ənindən bəri gəlirsən, sən axı belə təmiz oğlansan, çox yaxşı oğlansan, çox çalışqan oğlansan, doğrudan da bax, Mən içə girdim, mənim sinifimdə də çox çalışan, hər şeyi də öyrənibdir. Amma bir gəlişin, oturuşun, duruşun, bir gələndə elə bir ağırlı başlı dəmlənib gəlmişsən. Gələndə bir şah yeri qəşək gəl, otur qılçanı da birləşdi. Qılçayın birini burada qoymuşsa, birini orada. Elə olmuyor Şahman? Sağ ol, amma daha ifana söz yoxdur. Mən də sənə bir müəllim kimi 9 verirəm, amma gələcəkdə yaxşı oxsan, 10 olacaqdır. Məlisim əlim, siz eşitlə, buyurun. Şahmarın çox gözəl səsi var və gözəl də ifa elədi. Biraz bir tövsiyəm var sənə, biraz sözləri açıq denən sözlər, aydın denən. Bir qalan şeylər hər şey yerindədir. İnanıram ki, sən çalışıb daha da yaxşı ifa eləyəcək. Bir də qaşqabağın çox tökmə oxuyandı. Çox qaşqabaqlı sənə. Bugün bayramdır, bu muğam bayramıdır. Bugün, bax, bu bayram sizin üçündür yəni. 9. Sərdar mənim, buyurun, qalan edin. Əgər biz deyirdiksə, hər müsabiqə
yeni gəncləri, yeni istedadları, yeni səsləri açır. Və bugün Şahmarın da ifasını dinləyəndə deyə bilərik ki, gənclərimiz arasında bir yeni səslə, yeni ifa tərzi ilə daha birisi qədəm qoydu və doğrudan da onun ifası bizə ümid verir ki, gələcəkdə inşallah gözəl bir xanəndə olacaq. 9 balla məqəmədlər. Əli baba mənim, söz sizdə. O qəzəri deyə bilərsən bir əzbərdən, bir də yenə zəhmət olmasın. Sən əgər olmasan, ey gül, mənə canan kim olar? Hə, sonra? Oxumaq gözlərinə valihi heyran kim olar? Hə. Sevir aləm səni bir gözlərinin xatirinə, yoxsa tək sülfün üçün bunca pərişan kim olar? Orada ləvlərinlə gözləri ayrı salmışdı. Göz ayrıdır, ləv ayrıdır. Bunları yaxşı fikir vermək, bu bir. Öz əl-yala vahidi düz oxumamaq günahdır. Doğrudan günahdır. Çünki orada bir fars, ərəb tərkibi çox azdır. Yaxşı, qəzəllərə fikir vermək lazımdır. Bir də oxuyanda özün üçün oxuyursan, cəmaat üçün oxumursan. Hələ bir günə ki, mən oxuyuram da kimə deydi, deydi. Amma Allah Teala sənə bir xoşbəxtlik verib ki, gözəl səsin var, öz xırdalıqların da var. Çox xanəndələrin xırdalığı yoxdur, hələ düzünə qulu oxuyurlar. Sənin xırdalığın da var. Ona görə də biraz oxu mədəniyyəti öyrən. Ustulda oturmaq öyrən ginə. Sonra mallı satmaq öyrən ginə. Bax, bunları öyrənmək indindən deyirəm ki, gələcək üçün bunlar yaxşı, yaxşı tembirin var, gözəl səs tembirin var, xırdalıqların var. Amma sözü aydın deməlisən, sən Seyid Əzim Şirvanının, Sabirin yerindənsən, sən gərək qəzəliyyatı elə deyəsən ki, biz heyran olaq. Amma demirsən, umumiyyətlə, həmən həmməşə demişəm ki, sözlə musiqi gərək 60% sözdür, 40% musiqidir. Bax, onu bilmək lazımdır. Sözsüz musiqi yoxdur. Muğamda, muğam aləmi, burada bizim alimlərimiz oturublar, cəbir, həndəsə və yaxud muğam. Bax, bunlar eyni bir şeydir. Muğamda bir dənə notu düz vurmayan kimi, o cəbirdə də belədir, həndəsədə də belədir. Amma muğamda fəlsəfə var. Fəlsəfə sözdə var. Sözün özü fəlsəfədir. Şairlər çalışırlar ki, həmməşə elə söz tapsınlar ki, o söz adama dəysin, əvvələ təzə söz olsun, gözəl söz olsun, əl-yana vaxt çalışıb deyib. Amma sən gərək onları aydın-aydın çatdırasan bizə ki, biz başa düşək, hələ səslə deyək ki, hələ oxudun. Bunları yadımda saxla mən balam, mən də 9 verirəm, amma çalış ki, çalışasın, öyrənəsən, yaxşı sənətkar olasın. Yaxşı Allah falan nədirsən verir də, qəşəng səs verir sənə. 9. Nadir mənim, buyurun. 9. Və yekun ballara nəzər saldıqda 63 rəqəmi görünür. Təbrik edirik. Artıq biz 5 iştirakçı